Esselamu aleyke ya bekiyetallah, ya hüccetallah, ya seyyidena ve mevlana, əğisna ve ədrəkna, unzur eləyna bihaqqi cəddətkə Fatimə, salamullah aleyha. Mövzumuz həqiqət yolunun davamı. İndiyənə qədər gəlib çatmışıq bu hissəyə ki, Peyğəmbərimizin dünyaya gəlişindən öncəki dönəmi araşdırdıq və həmən hadisələrdən söhbət elədik. Yaxşılar kimdir qeyd etdik, pislər kimdir danışdıq. Məkkədə kimlər var idi, onlar haqqında müəyyən qədər söhbət elədik. İndi isə çatmışam bu yerə ki, pillə-pillə ki gedirik, silsiləvari gedirik. Əlhamdü və sənə gəlib çatmışam bu yerə ki, Peyğəmbərimiz dünyaya gəlir. Yaxşı. İstəyirəm hələ bu mövzuya da toxunum ki, bu mövzunun da əlaqəsini sizə deyim, söhbətimizlə əlaqəsi nədir? Bəli, Peyğəmbərimizin atasının adı Abdullahdır. Abdullah. Anası Aminə xanım. Aminə. Peyğəmbər ana bətnində olanda bağışlasın ana bacılarım. Atası Abdullah dünyasını dəyişib. Bu bir tarix. Bir başqa tarix budur ki, yox. Atası dünyada idi. Peyğəmbərimiz 2 aylığında atası dünyasını dəyişdi. Hər halda Abdullah dünyasını dəyişib. Və Aminə xanım da Peyğəmbərimiz 6 yaşında olanda dünyasını dəyişdi. Peyğəmbərimizin çətin dönəmi olub. Hərdən ki, bəzi insanlar çətinliklərə düşür, üzülür ki, deyir, məndən Allah üz çevirib, ola bilsin, məni istəmir, sevmir. Yox, elə deyil. O cür baxmayın məsələlərə. Həyatda olan çətinliklər, o müsibətlər, hamı hesablanıb. Hamısı nizamlandı. Düzgün yararlana bilsin, düzgün addım ata bilsin, hamısı kamalıva xidmət edir. Hamısı yüksəlişin üçün hesablanıb. Yaxşı. Və yaxud indi sənin öz səhvin varsa həyatında, bir müsibətlə üzləşmisənsə, öz səhvə görə həmən müsibəti də xeyrə çevirə bilərsən. Yol açıqdır. Hər halda, keçiyor oradan. 6 yaşında da anasını itirib. Hadisə necə olub, onu deyim sizə. Anası ilə birgə üz tutur Mədinəyə, ki, Mədinədə onun qohumları var, anasının qohumları var. Həm də istəyir Abdullahın atasının qəbrini ziyarət eləsin, yəni Peyğəmbərin atasının, öz həyat yoldaşının qəbrini də ziyarət eləsin və gedir 1 ay qalırlar orada. Qaydanda ki, gəlib çatırlar, ziyarət edirlər Abdullahın qəbrini və oradan ayrılanda Əbva adlı məntəqədə Aminə xanım dünyasını dəyişir. Bəli. Peyğəmbəri gətirirlər Məkkəyə. Da bundan sonra tam mənada keçir Əbdülmüttəlibin himayəsinə. Əbdülmüttəlib kimdir? Bizim o Peyğəmbərimizin babası. O Əbrəhənin qabağına çıxan. O fil qoşunu ki, gəlmişdi, onun qabağına çıxan kişi var idi ya. Peyğəmbərimizin babası. Əzəmətli kişi. Həmən kişi götürür bu uşağı daha tam mənada öz himayəsinə Peyğəmbərimizin. Və Əbdülmüttəlib özü də 2 il sonra dünyasını dəyişir. 8 yaşında da, yəni bizim Peyğəmbərimiz olanda Əbdülmüttəlib dünyasını dəyişir. Bir də Əbdülmüttəlib kimdir? Bir-iki kəlmə onun haqqında deyim sizə. Yəni bu şəcərə ilə biraz tanış olmalısınız da. Bu xət, bu yol, biraz tanış olun, görün kimlərdir bunlar. Çox ali, cənab, nəcabətli kişilər olublar. Xət, bərəkətdən başqa bir şey deyil. Tamamilə bərəkətdir. Əbdülmüttəlib özü 7 yaşında Məkkəyə gəlib. Çünki Əbdülmüttəlibin öz atası da tez dünyasını dəyişib.
17 yaşı vardı, Əbdülmüttəlibin atası dünyasını dəyişib. Yəni Haşim. Bilirsiniz, Haşim cavan dünyasını dəyişib. Keçən söhbətlərimi eləmişim. Yaxşı. Və elə ki, Əbdülmüttəlibin atası, yəni Haşim dünyasını dəyişdi, bunu kim götürdü himayəsinə? Əmisi. Yəni Haşimin qardaşı. Adı nə idi onun? Müttəlib idi adı. Bu Müttəlib bu uşağı götürdü. Gəlir Məkkəyə, cəmaat gördü ki, Müttəlib bu uşağı gətirir. Yəni Əbdülmüttəlibi gətirir. Yəni öz qardaşının balasını gətirir. Bunlar elə bildilər ki, bu Müttəlib bunu bir qul kimi alıb, onun quludur. Ona görə o gündən qaldı Əbdülmüttəlib. Peyğəmbərin babasının, yəni ləqəbidir. Müttəlibin qulu. Yəni Müttəlibə xadim olan. Məsələn, biz demirik, Əbdülhüseyn, bizim də belə deyək, cəmiyyətdə belə adlar var da, Əbdüləli, Əbdülhüseyn. Bəzən belə adlar eşidəndə o saat deyirlər şirk. Bir dənə kəlmə deyən kimi o saat şirklə nə əlaqəsi var? Bunu Əbdülhüseyn deyəndə nə oldu ki, yəni cəmaat dedi ki, Hüseyn xaliqdir, Hüseyn Rəbdir. Sanallah, yəni bu qədər. Bilmirik xaliq kimdir, Rəbb kimdir. Əbdülhüseyn, yəni Hüseynə xadim olan, yaxşı, Quran-ı Kərimdə də ayə var. Yəni, hər sözdən gələ söz tutmayasan. Quran-ı Kərimdə Allah Nur surəsi 32-ci ayədə buyurur, وَاَنْكِهُ الْاَيَامَ مِنْكُمْ وَالصَّالِحِينَ مِنْ İbadikum və imaikum. Evləndirin. Kimi? İbad sözü əbd sözünün cəmidir. Ya ibadiyəl-ləzinə əsrəfu alə ənfusihim. Allah Quran demir, ay mənim əbdlərim, günah eləyən bəndələrim, əbdlərim. Həmən ibad kəlməsi burada işlənir. Vənkihul əyamə minkum وَالصَّالِحِينَ min ibadikum. Yəni, evləndirin əbdlərvizi, yəni o qulları. İndi əgər bu belə biraz ciddi bir şirkə yaxın bir şey olsaydı, Allah bir başqa cür danışardı da, qurban olduğum. Özü Quran-ı Kərimdə danışır. Sinonimlə deyərdi, başqa bir söz deyərdi, başqa cür mövzu yanaşardı ki, bu şirk olmasın da, şirk kimi səslənməsin. Allah özü Quranda deyir, sən də bilirsən orada söhbət nədən gedir, mən də bilirəm burada söhbət nədən gedir. Bir nəfərə əbd olmaq, yəni Əbdülhüseyn deyəndə, yəni Hüseynin yoluna qurban olmaq, Hüseynə fəda olmaq, Hüseynə xadim olmaq, o yolda can qoymaq. Allah bunun heç bir narahat olmuyor, belə şirklə, heç yaxından, uzaqdan əlaqəsi yoxdur ya. Heç yaxından, uzaqdan əlaqəsi yoxdur. Ürəyinizi buz kimi saxlayın, qorxmayın. Əbdülhüseyn, yəni Hüseynə qurban olun. Necə Əmirül-Müminin Peyğəmbəri dəfn eləyəndə, gəldi, yandı cənazənin kənarında, dedi, bi əbi ənt və ummi, ay Peyğəmbər, Əmirül-Mümin dedi, atam da sənə qurban olsun, anam da sənə qurban olsun. Uzkurna ində Rabbik, Allah yanında bizi yad elə. Əmirül-Müminin deyirəm. Ziyarət taşıda biz də deyirik, bi əbi əntə və ummi, Hüseyin can, anamız da, atamız da sənə fəda olsun. Yaxşı. Xulası Əbdülmüttəlibdən gəldim də, Əbdülmüttəlib, Müttəlibin əbdi, yəni o, bəzilər deyər ki, bəs bu nə olub? Müşrik olub, biz deyirik, Peyğəmbərin o xətti nədir? Müvəhhiddir, pakdır, düz yoldadılar, düz xəttdədirlər, hamısı müvəhhid olub. Əbdülmüttəlib də onun kimi sadəcə olaraq əmisinin adına uyğun o cürünə çağırıblar, o cürünə də qalıb yaddaşlarda. Yaxşı. Tarixdən də bu Əbdülmüttəlib birinci Hənif dininin mübəlliği idi. Hənif, təkallahlığı yayırdı yəni. Əleyhissalam deyir, Əbdülmüttəlib heç vaxt bütə sitayiş eləmədi. Heç vaxt bütə sitayiş eləmədi. Və o İbrahimin dinində idi. Hənif yəni o. İbrahimin dinində idi. Bir vaxt nəsib olar, mən sizə Hənif haqqında geniş danışarım. Qoyun, mən sizə borclu, Allah nəsib eləsin, ömür versin, danışarım.
Yaxşı. Bu biraz Əbdülmüttəlibin mənəvi məqamından danışım. Əbdülmüttəlib 2 il ki Məkkədə biraz qıtlıq oldu. Onda da Peyğəmbərlə qundaqda idi deyirlər. Hələ Peyğəmbər təzə dünyaya gəlmişdi. 2 il idi, ondan da qabaq qıtlıq idi, yağış yağmırdı, qurumuşdu hər şey sanki. Vəziyyət pis idi, sanki cəmaat da Əbdülmüttəlibin bir mənəvi məqamını bilirdilər, mənəvi çöhrəsini bilirdilər, yaxınlaşırdılar bir dua ilə, nəsə istə. Deyirlər, Əbdülmüttəlib Əbu Talibə dedi, gedin o qundaqdakı uşağı gətirin. Yəni, Peyğəmbəri gətirin. Əbu Talib getdi, o qundaqdakı uşağı gətirdi, yəni Peyğəmbərimizi. Yaxşı. Əbdülmüttəlib uşağı götürdü, Kəbə evinin yanına apardı və 2 əli ilə uşağı qaldırdı göyə, Kəbəyə tərəf tutdu. Onun üçün Allah sənə and verirəm bu uşağın hörmətinə. Özün bizi sirab elə. Tarix yazır ki, çox az keçdi, bulud bürüdü və möcüzələrdən, bu kəramətlərdən biridir. Yağış leysan kimi yağmağa başladı. Və bunu haradan deyirəmsə, Əl-Mihəl və Nihəl, cild 3, səhifə 225. Həmən kitabdan, həmən tarixdən sizə qeyd elədim ki, bu Əbdülmüttəlibin həm mənəvi məqamı, Peyğəmbər kim alır qucağına? Əbdülmüttəlib. Kim gətirir? Əbu Talib. Bu nəsil çox bərəkətli nəsildir. Yaxşı. O ki, daha Əbdülmüttəlib də Peyğəmbərin 8 yaşında dünyasını dəyişir. Ondan sonra kim götürür Peyğəmbəri? Əbu Talibdən Fatimə binti Əsəd. Bunlar kimdir? Əmirül-Momin atası, Əmirül-Momin anası. Əmirül-Momin anası adı Fatimədir. Fatimə binti Əsəd. Əbu Taliblə Fatimə binti Əsəd götürür himayəsinə. Əbu Talib özü də kimdir? Əbu Talib də o cür nədir ya? Xoşlamayan adamlar, mən sabah da deyərəm sizə. İnşallah Əbu Talib haqqında o sənədlər ki, qeydlər ki var, onları gətirərəm, danışaram sizə. Bu günə deyəcəm bəzi şeylər. Əbu Talib haqqında tarix budur ki, deyir, o heç vaxt dodaqlarına içki dəymədi. Bilirsiniz, çoxları çox şərab içmişdilər, əvvəldən sonra tövbə eləmişdilər, gəlmişdilər. Bunlar hamısı tarixdə qeyd olunub. Amma Əmirül-Momin atasının ağzına o şərab dəyməmişdi. Bəzi də bundan barışa bilməyib, ha? Tutaq ki, o deyir, mənim atam içibsə də, bu da içməyib də indi bu. Adam pak eləməz ki, güclə. Yaxşı. O da Hənif dinində idi, yəni tək Allahlı idi. Əvvəldən Əbu Talib. Mən sizə dəqiq də bir söz deyim. Ümumiyyətlə, Peyğəmbəri və Əmirül-Momini gözləyiblər illərlə. Mühüm adamlar bilib bunu. Əvvəldən ki, çünki bunların müjdəsi verilib. Bəli, deyirlər, Peyğəmbər də dünyaya gələndə Fatimə binti Əsəd, yəni Əmirül-Momin anası qaça-qaça gəldi, çatdırdı özünü Əbu Talibə. Dedi, nəhayət gözlənilən uşaq dünyaya gəldi. Bu kim dedi? Fatimə dedi, Peyğəmbər üçün. Atam Əbdülmüttəlibin dediyi, cəddimiz Haşimin söylədiyi, böyük babamız İbrahimin vədə verdiyi şəxs dünyaya gəldi. Bu kimdir? Bunu Fatimə binti Əsəd. Fatimə də Bəni Haşimə gedir çıxıra. Əmirül-Momin həm ata tərəfdən, həm ana tərəfdən Bəni Haşimdəndir. Fatimə binti Əsəd də Bəni Haşimdir. Ona görə Peyğəmbərin belə bir sözü var, deyir, Ənə və Əliyyun min şəcərətin vahidə. Əli və mən bir ağac, o bir şəcərədənik. Şəcərə də o seyidlərin deyirləri, seyidlərin şəcərəsi. Eşitmişsiniz? Yəni bu sözdür də. Deyir, mən və Əli bir şəcərədənik. Kəşful Qummə fi mərifətil əimmə, cild 1, səhifə 295. Mən bəzən sənətdən deyirəm, amma bəzən demirəm də. Kim məzəsə maraqlı olsa, deyər, o birlərini yedirmirsən, xəbər göndərsinlər, dostlar, yazarlar, narahat olmayın. Bəzən amma sizə deyirəm. Yaxşı. Biz bir şəcərədənik. Baxın, Quran-ı Kərim hansı şəcərədən danışdı? Onu danışdırmaq sizə. Bir dənə şəcərə var. Və şəcərətəl məl'unə fil Quran.
Quranda bir dənə ayədə, Allah İsra surəsində 60-cı ayədə deyir, bir şəcərə var, lənətlənmiş şəcərədir. Lənətlənmiş soydu o kimdir? Bəni Ümeyyə. Bir dənə də şəcərədən Allah Teala söhbət açıb Quranda. Bu kimin şəcərəsidir? Bu Peyğəmbər və Əmirül-Müminin şəcərəsidir. Quranda ondan ayə geçib. Allah Teala Quranda buyurur, Zərəballah məsələn, kəlimətən tayyibə. Allah misal çəkir. Kəşəcəratin teyyibə. Fikir verdiniz? Bir ağacdan bir misal çəkir. Əsluha sabit. O ağacın kökü var. O ağacın kökü var. Tikandır. Tikanı vurarsan, qutarar gedər, çıxardarsan, atarsan bayra. Bu ağacın kökü var. Bu kök gedir, ey hara qədər. Və fər'uha fis-səma, budaqları səmalarda. Bu neçə cür izah verirlər? Biri Əhl-i Beytlə bağlıdır. İndi deyəcəm sizə Əhl-i Sünnə qardaşlarımızın mənbəsində də var. Oradan deyəcəm sizə. Hələ qoy elə oradan birbaşa deyim sizə. Hədis budur ki, Ən-nəbiyyü vəl-əimmə min bə'dihi hum əl-əslus sabit. Peyğəmbər və əimmə, imamlar həmən o şəcərənin özünə bənzədirlər bu hədisdə və buna oxşar ibarələrlə Əhl-i Sünnə alimidir, əziz qardaşlarımızın mənbəsinə deyirəmsə, Hakim Həskani, Şəvahidut Tənzil, cild 1, səhifə 406 ki, bu yöndə, bu ibarələrlə mövzuya toxunur ki, yəni Əhl-i Beytin şəcərəsindən söhbət açılıb Quran-ı Kərimdə, o da kəlimətan teyyibədir. Allah deyir, o teyyibdir. O birisinə deyir, məl'unədir. Allah lənət eləsin. Allah özü Quranda lənət deyib. Allah özü lənət deyib. Yaxşı. Bunlara nə deyib? Bir teyyibdirlər. Bunlar pakdırlar. Teyyib kəlməsi Allah Teala Qurana deyir ki, cənnət əhlindən söhbət açır, deyir, hətta izə cauha. İnşallah nəsib olsun, hamılıqla. Elə ki, gəlirlər, çatlar cənnətin qapısına. Və futihəd əbvəbuha. Quran deyir, qapılar açılar. Və qalə ləhum həzənətuha. Orada olan o mələikə deyər, Selamun aleykum. Salam aleykum. Tiptum. Teyyib sözünün kökündəndir. Tiptum. Yəni, siz o ağaca vəsl olanlar idiniz. Tiptum. Fədxuluha xalidin. Daxil olun inşallah bu cənnətə, əbədi qalın. Bu teyyib kəlməsi neçə yerdə keçib? Mən əmilə minkum. Quranda bir yerdə ki, kişi, qadın fərq eləməz. Salih əməlin sahibi olsa, imanla yaşasa, fələnuhiyyənəhu həyatan teyyibə. Onları o teyyib həyatdan nəsib eləyərik. Bu teyyib həyat o şəcərəyə vəsl olmaqdır. Həmən o şəxslərə özü vəsl eləməkdir. Ola bilər sən onun nəslindən gəlmirsən. Ondan mühüm odur ki, onların əlindən tutasan, onlarla olasan, onlarla nəfəs alasan, onların yolunda olasan, o xətlə hərəkət eləyəsən və davam eləyəsən. Əsas budur. Ziyarətnamələrdə də imamların ziyarətnaməsidir. Bi əbi, əntum və ummi. Anamız sizə qurban, atamız sizə qurban. Tiptum. Siz paklar idiniz. Və tabətil ardulləti fiyhə dufintum. O qədər pak idiniz ki, olduğunuz yerdə pak elədiniz. Torpaqlarla pak elədiniz. Yaxşı. Quranda 2 dənə şəcərədən söhbət keçib. Bir şəcərətəl məl'unədir, bir də tayyibədir. Xəbisdir gəlib ha, pis ağac. O da onlar üçündür. Yaxşı. Deməli, Peyğəmbəri kim aldı? 8 yaşında. Əbu Talib, Fatimə binti Əsəd. Yaxşı. Elə ki, Əbu Taliblə Fatimə binti Əsəd götürdülər Peyğəmbəri. Axı, Peyğəmbər o anda ata yox, ana yox, düzdür. Yetimlik dönəmi keçirdib də. Allah Quranda belə buyurur. Ələm yəcidkə yetimən fəəva. Biz səni yetim gördük, yüz ağuşumuzu aldıq. Necə aldanma ağuşuna Allah Teala onu? Əbu Talibin əli ilə, Fatimə bint Əsədin əli ilə. Allah belə aldı ağuşunu. Başqa nə vazişdə də Allahın öz yerində.
Lütflər də öz yerində. Fatimə ağuşu Həzrət Peyğəmbər onun qucağında, Əbu Talibin qucağında. Və ona görə Həzrət Peyğəmbərin bir sözü var, unutmur. Cənazəsində deyib bunu. Əbu Talib dünyasını deyir. Bilirsiniz də bizim Peyğəmbərimiz ona edilən yaxşılıqları unutmaz. Ay mənim qardaşlarım, ay mənim bacılarım, bu yolda ki, nə qədər iş görürsünüz, Peyğəmbər inşallah əvəzini görəcəksiniz. 100%. Qətiyyətlə istədir. Bu ki, onun balasına ki, illərdir yas saxlayırsınız ha. İnşallah, inşallah. O Peyğəmbərin o pak simasını görərsiniz. Və deyirsiniz, ya Rasulallah, biz sənin balava bir ömür yas saxlamışıq. Və bir ömür əlimizdən nə gəlibsə çalışmışıq eləyik. Əbu Talibin gəldi cənazəsinə, cənazəsində bu sözlər dedi. Kəffəltə yetimən, yetim vaxtı məni aldın himayəvə. Və Rabbeytə səğirən, uşaq vaxtı mənə tərbiyə elədin. Və nəsərtə kəbirən, Əbu Talib, sən mənə böyüyəndə də kömək elədin. Fəcəzəkəllah ənni xeyrən. Mənə etdiyin xidmətlərə görə Allah sənə özü mükafat versin. Uşaqlıqda ağuşu aldın, böyüdün, mən böyüyəndə də canından da mənə xidmət elədin. Sənə dua eləyim mən, ay Əbu Talib. So dedi ki, onun qüslünü verginən. Əbu Talib belə Əmirül-Mömin atası. Anası Fatimə bint Əsəd 11-ci İslamı qəbul edən şəxsdir. Sırada 11-cidir. Peyğəmbərə o qədər məhəbbəti vardı. Bilirsiniz də, Əmirül-Möminin ki, Peyğəmbərin yerində yatdı, sonra ki, Peyğəmbər ki, hicrət elədi, Fatimələri götürüb gətirirdi axı. Fatimələrdən də biri Fatimə bint Əsəddir. Fatimə bint Əsəd Əmirül-Mömininə dedi ki, mən istəyirəm piyadə, yəni bir mini ilə yox, bir atla yox, bir dəvə ilə yox, piyada istəyirəm geyim Peyğəmbərə qovuşum. Öz ayaqlarımla. Gör, kimin qapısına geyirəm. Analıq eləyib ha. Amma ona böyük şəxsiyyət kimi baxır. Bunlar necə yaşayıblar, ilahi sənə qurban olun. Necə o Fatimə, o Əbəlfəzin anası, Ummul Bənin, 4 oğul anası içəri girəndə yaxşı gəldi, çatdı Zeynəbin yanına. Dedi, qızım Zeynəb, ana kimi yox, xadimə kimi gəlmişəm, sənin kənizün kimi gəlmişəm. Ondan sonra balalarını elə tərbiyə elədi, dedi ki, balalarım, sizə deyirəm, Hüseynin nökərisiniz, xadimisiniz. Özünüzü o cür nə hiss edin. Fatimə bint Əsəd analıq eləyib də Peyğəmbərə. Dedi, mən istəyirəm, bax, buradan ta hicrət elədiyim yerə qədər, Peyğəmbərə qədər ayaq yalın gedim. Daha doğrusu, ayaqla gedim. Nə ata minim, nə dəvəyə minim. Və o cür nə də gəldi. Necə ki, Ərbəyinə gedənlər, necə gedirlər piyada, 12 kilometri. Fatimə bint Əsəd o cür nə geyir. Ərbəyin nəsib olsun, Ərbəyin o əzəmətli ziyarət. Nəsib olsun alımıza inşallah. Gəldi, çatdı Peyğəmbərə, görüşdü. İmam Sadiq deyir bunu, üsulu kafidədir bu hədis. Hacərti ilə Rasulillah min Məkkə iləl Mədinə alə qədəmeyha. Piyada gəldin. Yaxşı. Elə ki, Fatimə bint Əsəd dünyasını dəyişdi. Dünyasını dəyişəndə deyirlər, Əzrəti Əli Rəsam qaça-qaça gəldi, deyir, ya Rasulallah, matət ummi Fatimə, anam dünyasını dəyişdi, ağlayırdı. Fəqalə Rasulullah, Peyğəmbər buyurdu, ummi vallah, and olsun Allah, mənim anam dünyasını dəyişdi. O mənim anam idi. Peyğəmbər gəldi cənazəyə, öz köynəyini verdi ki, onu bürüsünlər. Onu bürüsünlər. Sonra deyirlər, cənazənin altına Peyğəmbər də girdi. Gətirdilər cənazəni, qəbrə yaxınlaşdırdılar. Peyğəmbər dedi, özüm düşəcəm qəbrə. Peyğəmbər gəldi, düşdü qəbrə. Fatimə bint Əsədin qəbrinə Peyğəmbər düşüb. Düşdü qəbrə. Ondan sonra birisi sözlərlə dedi. O qədər ağladı, o qədər ağladı. Dedi, Peyğəmbər, bu qədər niyə ağlıysan da bildik də. Dedi, yox, həqiqətən mənə an oldu. Mən bilirəm o uşaqlıq dönəmin ki, bəzi vaxtlar öz balalarına yedirtmədi, mənə yedirtdi. Balalarını o cürünə tərbiyə ediblər əvvəl gündən. Özünüzü Peyğəmbərə qurban verin. Özünüzü Peyğəmbərə qurban verin.
Yemədi, məni yedirtdi. Yedirtdi məni, uşaqları da yeməsə belə. Bu Yaqubun tarixindən dedim sizə bunu. Çox imanlı xanım olub, ha. Da Əli samanasıdır da. Mən bu kəlmələri yazmışam, gətirmişəm sizə. Elə ki, Fatimə binti Əsəd, üzr istəyirəm, analarım, bacılarım, Əmirül-Möminin bətnində artıq dünyaya gətirməli idi. Üz tutdu Kəbəyə tərəf. Gəldi, dayandı, bir söz deyib Kəbənin yanında. Dedi, ey Rəbbi, mənim Rəbbim, inni mu'minətun bik, mən sənə iman gətirmişəm. Və bimə cəə bihi min indik ər-rəsul, və sənin peyğəmbərvə də iman gətirmişəm. Və bi kulli nəbiyyin min ənbiyəik, bütün peyğəmbərlərvə iman gətirmişəm. Və bi kulli kitabin ənzəltəh, nə qədər ki kitab nazilləmsən, hamısına iman gətirmişəm. İnni musaddiqətun bi kəlamin cəddi İbrahimə əl-Xəlil. Mən İbrahim Xəlilullahın kəlmələrini təsdiq eləyənəm. Və innəhu bəna beytəkəl ətiq. O İbrahim ki, sənin o evi tikdi, Kəbə evini tikdi. Fəəsəlukə, başa dua eləməyə, bu qədər sözlər dedi. Fəəsəlukə bihaqqi hazal beyt. Sənə and verirəm bu beytə, bu Kəbə evinə. Və mən bənahu, sənə and verirəm Həzrət İbrahimə, Həzrət İsmailə. Sözün davamına var. Və bihazal mevludilləzi fi əhşəi. Bu bətnimdə olan balama and verirəm səni. Əlləzi yükəllimuni və yunisuni bihədisihi. Danışdı bir kəlmə dedi. Ondan sonra dedi, ənə muqinətun ənəhu ihdə ayatikə və dəlailikə. Mən bilirəm və şəhadət verirəm ki, bu balam sənin nişanələrindən biridir. Ayələrindən biridir. Əvvəl gündən bilirdilər bunlar. وَلَمَّا يَسَّرْتَ عَلَيَّ وَلَادَتِ. Sənə and verirəm Əliyə, bu evi tikənə, bu evə, İbrahimə, İsmailə. Mənə bu anları asan elə. Baxışlayın, mənə bu anları asan elə. Orası qalsın, sonra o tərəfi Kəbə evi hadisəsini danışaram sizə. Bu belə bir dənə anadır. Belə bir şəxsiyyətdir. Fatimə binti Əsəd. Ona görə Peyğəmbər deyirdi ki, kunti ummi bə'də ummi. Anamdan sonra mənə ana olmuşsan sən. Sən mənə anadan sonra da ana olmuşsan. Allahümme iğfirli ummi. Gəldi qəbrin kənarında deyəndə, Allah anamı bağışla. Ummi Fatimə binti Əsəd və vəssi aleyhə mədxələha. Onun qəbrini geniş elə. Bihaqqi beytikə vəl-ənbiya illezine min qabli. Sənə and verirəm peyğəmbərlərə. Allahım, onun qəbrin geniş elə, onu rahat elə, rahat bu dünyadan o dünyaya köç eləsin. Bəli. Bəli, belə bir insanlar. Fatimə və Əbu Talib himayəyə çıxıblar. Peyğəmbər dünyaya gəlib. İndiki Peyğəmbər dünyaya gəlib, Peyğəmbərlik verilib, Peyğəmbərlik veriləndən sonra hələ 3 il belə aşkar təbliğ eləmir, bu bilirsiniz. Amma bilirlər Peyğəmbər namaz qılır, Əmirül-Möminin artıq necə ibadət eləyir, necə olub. Artıq Peyğəmbər Əmirül-Möminin xanım Xədicənin o vəziyyətin görürlər, bilirlər, Kəbə evinin ətrafında Beytül-Müqəddəsi tuturlar, ibadət edirlər. Bunların hamısını görürlər, amma hələ bir şey demirlər. Çünki hələ Peyğəmbər də tam aşkar təbliğata başlamayıb. Müəyyən sözlər deyirlər, narahat eləmək istəyirlər Peyğəmbəri. Bunlar öz yerində. Deyirlər, yenə göydən danışır Peyğəmbər. Belə sözlər atırlar, amma bir zaman gəlir, yetişir. Ondan sonra ki, Allah Teala əmr eləyir, vənzir əşirətəkəl müqarrəbin, artıq başlamalısan sən, təbliğata, aşkar, qohumların yığır, onu danışacağım sizə, orada baş verib. Ondan sonra müşriklər başlayırlar artıq nəməyə? Hücumlar eləməyə ki, orada müəyyən proseslər olur. Birinci, psixoloji hücumlardır.
Psixoloji. İstehza eləyirlər. Narahat edirlər Peyğəmbəri. Hətta istehza eləyənlərin adları var. Baxın tarixə. As ibn Vail, Əbu Sufyan, Əbu Ləhəb, Əbu Cəhil. Ələ salırlar Peyğəmbəri. Narahat edirlər Peyğəmbəri. Hətta ayə gəlir. Ayəyə baxın. Fəstə bimə tu'mər. Ay Peyğəmbər, nədirsə onu dinən. Narahat olma. İnna kəffeynəkəl mustəhziin. O səni istehza eləyənlər var, olan cavabını özün verəcəm. Nə qədər çətin məsələdir ki, Allah burada deyir ki, narahat olma. Bilirəm səni istehza edirlər. Narahat olma. Möhkəm ol. Mən hərdən gəlib deyirlər, biz bəzi xütbələri götürüləndi, hər cür təbəqədə olan insan var, hamı sevməyəcək ki, götürürlər ələ salmaq üçün sənin xütbəvi, belə eləyirlər, elə eləyirlər. Deyirəm, qardaş, mən kiməm ki, bütün peyğəmbərləri istehza eləyiblər. Mənə görə narahatsansa, Allah canını sağ eləsin, Allah səni hifz eləsin, mənə dua elə. Bu yola girəndə bunları da fikirləşib girmirsənsə, bu yola niyə gəlmiş adama deyərlər ki? Bu yolda belə də olmalıdır. Belə də olmalıdır. Bu xət özü belə bir xətdir. Bu yol özü belə bir yoldur. Yaxşı. Narahat olma, ya Rasulallah. Hətta ayə deyirlər, bu ayə ki gəldi ya, biz özümüz cavab verəcək istehza eləyənlərə. Ələl xüsus kim üçün gəlib? As ibn Vail üçün. İbn Kəsir deyir bunu. Cild 4, səhifə 473. Deyir, As ibn Vail çox istehza eləyirdi. Ayə gəldi ki, narahat olma, biz özümüz neyiniyəcəyik? Cavab verici. İbn Kəsir deyir ki, fəqət kənə min kubbaril mustəhziin. Deyir, As ibn Vail istehza eləyənlərin ən böyüyü idi. As bilirsiniz də, As ibn Vail kimdir? Əmrasın atası. Ata belə, bala belə. Əmras da şeytan-ı sanidir də ləqəbi, ikinci şeytan. Əmr-ül-Möminə çox əziyyət verib də. Hələ Muaviyyə ilə söhbətləri var onun. Muaviyyə deyir ki, Siffeyndə deyir ki, get vuruş da, çıx meydana, əlim şüd çağırır da, çıx meydana vuruş giran, yaxşı olar. Muaviyyə deyir, mənə ara çıxardırsan ki, deyir, narahat olma da, öldürsən əlini, deyərlər, əlini sən öldürdün, əlinin əlində də ölsün, deyərlər, gör kim səni öldürdü. Hər tərəfi yaxşıdır, sənin üçün narahat olma. Muaviyyə o sözlər mənə keçməz. Sənin fikrin budur ki, mən gedim, sən gələsən, onu görməyəcəksən. Yəni, bu şeytanı sanidir, o da maşallah, o da ondan geri qalmayıb, yəni, gör, bu hardadır. Şeytanı sani bunu aldada bilmir. Allah özü kömək olsun, yaxşı. Bunun atası bəlli oldu, As ibn Vail, Əmrasın atası. Peyğəmbərdə bir hədis deyim sizə, İzə rəəytum Muaviyyə və Əmr ibn As müctəmiyeyni, haçan ki gördünüz Əmrasla Muaviyyə ikisi bir yerə keçib, pıçıldaşır ya birləşib, fəfərriqu beynəhum, olan ikisini də ayırın. Niyə ya Rasulallah? Fəinnəhuma lə yəctəmiyani ələ xeyrin. Onlar heç vaxt xeyr üçün cəm olmazlar. Mümkün deyil. Əmrasla Muaviyyə bir yerə yığışsın, necə bir İslam ümmətin xeyri üçün bir iş görsün. Gördünüz, ola ayırın. Gördünüz, onları ayırın. Yaxşı, keçək oradan. İstehza eləyənlərdən biri Əmrasın atası. Mövzum nədir? Psixoloji hücumlar. İstehza bir psixoloji hücum. Təhqirlər eləyirdilər. Tarixdə var, Uqubə ilə Ubey adlı iki dənə dostdur, belə möhkəm dostdular. Deyirlər, Ubey getdi Peyğəmbərin yanına, Peyğəmbərin sözləri onu cəlb elədi. Peyğəmbərlə oturdur elədi. O qədər oturdurdu ki, bu gəldi söhbət Uqbəyə çatdı. Uqbə narahat oldu. Uqbə narahat oldu. Narahat olandan sonra çağırdı bunu. Dedi, səndən qardaşlığımı kəsərəm. Dedi, niyə? Sən niyə Peyğəmbərini oturdursan? Dedi, da oldu da. Dedi, yox. Get, üzr istəyirəm, Allah mənə bağışlasın. Ağzının suyunu Peyğəmbərin üzünə at. Mən tam adam qorxa-qorxa da bir şeylər danışır o Peyğəmbərin qədasəti üçün. Ondan sonra mən səndən razı qalaram. Bu namərd gəldi, onu eləyib. Ayə nazil olub bu haqda. Namərd gəldi,
Peyğəmbərə bu cür nə? Bu cür iş görüblər, qardaşım. Hərdən bəzi vaxtlar bir dənə, iki dənə kəlmə ilə bəzilər ruhdan düşür. Da qutardı, mən hər şeylə qutardım. Nə oldu ay kişi? Allah sənə kömək olsun. Nə oldu sənə? Bunları yaşayıb Peyğəmbər. Ayə gəldi. يَوْمَ يَعِزُّ الظَّالِمَ لَا يَدَيْهِ O gün qiyamət var. Zalim əllərini salar ağzına çeynəyər. يَقُولُ يَا لَيْتَنِ اِتَّخَزْتُ مَعَ الرَّسُولِ السَّبِيلَ Kaş Peyğəmbərin yolunu tutaydım. Kaş o həqiqət yolunda addım ataydım. Kaş Peyğəmbərdən o xəttdən ayrılmayaydım. O yolla gedəydim. Bu şəxs haqqındadır. Və bunun timsalında olanlar haqqındadır. O qədər istehza elədilər. Peyğəmbərə Allah bir dənə nə ayədir bu ayə. Qayıtdı ki, ma yuqalu lək. Peyğəmbər, ma yuqalu lək illə ma qad qilə lirrusul min qablik. Sən ki, indi nə deyiblər ha? Səndən öncə hamısını, səndən öncəki Peyğəmbərlər deyiblər. İnnə rabbək ləzu məğfirə və zu əqiqabin alim. Narahat olma, Allahın bir rəhmət əli öz yerində bir o gündə var. O şiddətli əzab onları gözləyir. Peyğəmbər, səndən ki bu cür eləyirlər ha, səndən öncəkiləri də eləyiblər ha. Adəmdən ta bugünə ecən bunlar belə qeyb ha. Rahat ol. Birinci hücumlar psixoloji idi. Bunları qeyd edin özünüzdən. İkinci növ hücumlar siyasi hücumlardır. Siyasi hücumlardır. Biraz danışdığım öncəki hadisə ki var. Bu hadisini danışırımsa İbn Hişam gətirib siyasi hücumlardan. İbn Hişam nəql edir. Deyir ki, siyasi hücumlar necə idi? Gəldilər Əbu Talibi tapdılar. Çünki Əbu Talibin böyüklüyü var idi. Nüfuzu var idi. Dedilər, Peyğəmbər üstə gedə bilmirdilər ki, Əbu Talibin üstündən keçəcəklər. Əbu Talibdən də narahat idilər. Əbu Talibin haşimlərin içərisində böyük nüfuzu var idi. Onun sözünə qulaq asırdılar. Gələdilər ki, bəs Əbu Talib yığışdır bu qardaşın balasını. Niyə? Qad səbbə alihətəna. Bizim Allahlarımızı, o ilahlarımızı, o bütlərimizi təhqir edir. Və əbə dinənə. Dinimizin abrını aparıb. Səffəh əhlamənə. Bizi səfih bilir. Və zallələ abaənə. Ata-babalarımızı da azğın hesab edir. Get, qardaşın oğlundan danış. Əbu Talib də deyir, biraz o dedi, biraz bunlar dedi. Yaxşı mənada bizi biraz kobud çıxmasın, yola verdi bunları, getdilər. Bunlar da elə belə adam dördülər ki, elə belə rahat da qəbul etsinlər. İkinci dəfə gördülər, yox, bu hələ Əbu Talib deyib yaxşı, amma Əbu Talib öz işində, Peyğəmbər də öz işində. İkinci dəfə gəldilər, çağırdılar. Bu dəfə sərt danışdılar. Dedilər, ya qabağını almasın, səni şərik biləcəklər, sən də ondansan. Yaxşı. Get qabağını al gina. Məsələ bitsin. Peyğəmbər bu dəfə gəldi, Əbu Talib gəldi və Peyğəmbərlə görüşdü ki, olan sözünü çatdırsın. Nəyin ki, qabağını alsın. Ki, məsələ ciddidir, ya Rasulallah. Ya Rasulallah, sənə üçün belə deyirlər. Yəni, nə qərar verirsən, mən sənin yanındayım, amma belə deyirlər, ha? Nə deyirlər, əmi? Deyirlər, yəni, başqa cür eləyəcəyik. Başqa tədbir tökəcəyik. Peyğəmbər deyir, mən bir əlimə günəşi də verirsiniz, ayı da verirsiniz, mən bu yoldan dönmərəm. Orada Əbu Talib dedi, and olsun Allah, səni heç vaxt onlara təslim eləmərəm. Narahat olma. Sadəcə sənin fikrini almaq istedim. Üçüncü dəfə artıq gəldilər Əbu Talibə, dedilər, sənə yaxşı bir insan var, Əmmar. Əmarə adlı bir adamdır, daha sonra Əmarə. Dedilər, onu sənə veririk. Qəşəng bir quldur, fərasətli, zirəkdir. O Peyğəmbəri ver bizə. Yaxşı. Əbu Talib dedi, mən bunu heç vaxt eləmərəm. Dedi, onda biz təzyiq göstərəcəyik. Başqa mərhələyə keçəcəyik. Sən əgər razı deyilsənsə bunu. Peyğəmbər razıdır. Yəni Əbu Talib razılaşmıyor. Ondan sonra məsələ çətinləşir daha da. Siyasi təbliğlərindən biri bu idi ki, deyirlər, Peyğəmbər ixtilaf salır. Təbliğatlardan biri bu idi. Şəttətə əmrənə, fırrəqə cəmaətənə. İxtilaf salıb cəmiyyətin içində. Cəmaata deyirlər ki, bu Peyğəmbər sizin dininizlə mübarizə aparır. Ata-babamızın cəddi, o dinlə,
adətlərimizlə mübarizə aparır. Başlayırlar belə bir dənə təbliğat aparmağa. Bu da bir cür hücum, bir cür məsələ. Burada da müvəffəq olmayıblar. Ondan sonra Peyğəmbərə yaxınlaşırlar ki, belə şirinlik eləsinlər. Bu da bir mərhələdir. Yaxşı, ya Rasulallah, sənə pul verək, mənsəb verək, nə lazımdır sənə eləyək, bir vəzifə verək, sən işində ol, biz işində. Peyğəmbər də bulan hamısına yox. Dedi, heç olmasa, yaxşı ki, bir şərtlə. Şərt nədir? Bir il sən bizim bütlərimizə sitayiş elə, bir il biz sən Allah'a. Çünki əgər din, bulan fikri bu idi ki, biraz qatqı qatasan da, din nə zaman aradan gedər? Elə ki, biraz təhrif oldu. Haqqı batılə, batılı haqqa qatandan sonra, bir müddətdən sonra din nə olar? Aradan gedər. Bunlar dedilər, yaxşı, biz səndən razı, bir il sən Allah'a biz, bir il də sən bizim bütlərimizə. Ayə, surə gəldi. Qul yə əyyuhəl kəfirun. Lə əbudu mə tə'budun. Ged onlara dinən, ya Rasulallah, mən sizin ibadət elədiyinizi eləmərəm. Və lə əntum abidunə mə əbud. Siz də mən ibadət elədiyimə ibadət eləməzsiniz. Axırında deyirəm, ləkum dinikum vəliyədin. Mənim öz dinim, sizin öz dinimiz. Mən gəlim, nəyin ki, bir ili, bir saat gəlib sizin bütünüzə sitayiş eləmərəm. Bir il nədir? Bir dəqiqə. Sizin bütünüzə mən sitayiş eləmərəm. Bunlar məyus oldular. Gördülər, burada da alınmadı. Elmi və ideoloji hücum elədilər. Buna deyim, inşallah mən zikr müsibətə keçim. Bir dənə də hücum elmi və ideoloji idi. Neynədilər? Deyirlər, bu Peyğəmbərin öz sözləri deyil. Bir əcəm var, qeyri-ərəb. İnnəmə yuallimuhu bəşər, Quranda ayədir. Kimsə ona öyrədir, siz düşmüşsünüz onu dağlayacaq. Bu öz sözlərini demir, kimsə sözlərini deyir. O ərəbdir. Onlarda da əcəmə qarşı nə var idi? Bunlar əcəm, biraz Peyğəmbər gəlib yığıb-yığışdırmışdı bu ərəb-əcəm söhbətin. Əbu Sufyan sonradan qaytarmışdı. Xəlifələrin dönəmində də qayıtmışdı bu məsələ çox. Əmirül-Mominin bu ərəb-əcəm söhbətindən çox əziyyət çəkir. Muxtarnaməyə də baxsınız, orada bir yer var, o Kiyanla olan hadisədə. Onlar əcəm, ərəb söhbətini salırlar, nə vəziyyət yaradırlar, məğlubiyyətlər. Bu söhbət ciddi söhbət idi. Deyirlər ki, o özündən demir, bir əcəm deyir ona ki, cəmaatda bir başqa nifrət yaratsınlar da. Yəni, ərəb deyir, başqa bir nəfərə qulaq asır. Yaxşı. Ləkələmək istəyirlər. Quranda ayəsi də gəldi. Allah Teala dedi ki, yaxşı o lisanul ləzi yulhidunə ileyhi əcəmiyyun və havada lisanun ərəbiyyun mubin. Siz deyirsiniz, o əcəm bunu öyrədir. O əcəm bunu öyrədirsə, baxı, ərəb dilində də bu Quran, özü də aşkar ərəb dilindədir. O əcəm buna necə öyrədir? Ki, biraz başqa da izahları var, başqa vaxt. Ya şübhələrdən biri bu idi. Qurandan ayə tutmuşdular, gəldilər, Quranda bir ayə var ki, deyir, siz deyirsiniz ki, kim bütə sitayiş eləyib, həm özü, həm o sitayiş elədiyi cəhənnəmdə yanacaq, hə? Bəli, mən deyirəm, Quranda ayədir. Dedi, bəs biz bəzilərimiz tutaq ki, mələklərə sitayiş edirik, mələklər cəhənnəmdə yanacaq. Görün, nələr, ağılları işləyirmiş, Allah belə də deyil, savadsız da olmayıblar. Savadsızları da olub, amma belə də başı işləyənlər də olub. Sadəcə pis yola işlədiblər də, xarab yerə. Peyğəmbər dedi, mən o kəslər, bu ayə o kəslər üçündür ki, özü də özünü büt eləməyə hazır olub. Bütpərəst bir cür. Bu da özünü, məsələn, Firon necə özünü büt eləməyə hazır olmuşdu. Ənə Rabbukumul əla demirdi, mən Rəbbəm. O Firon da orada yanar, onun dalacaq gedənlər də onunla birlikdə yanar. Bunlar haqqındadır. Məlakə özləri məgər sizin istədiyinizi istəyir ki, məlakə özü süz beləyində lənət deyir ki, məlakə nə günahı? Məlakəm günah eləyər ümumiyyətdə. 4 dənə bugün sizə dedim. 4 cür hücum. 5-in sabah deyərəm. Belə vəziyyətlərdə Peyğəmbər neynir? Belə bir vəziyyətdə Peyğəmbər mübarizə aparır. Çox çətin anlardır, hadisələrdir. Və əllərindən gələni eləyiblər. Əllərindən gələni eləyiblər. Mən İnşallah döyüm Həzrəti Hüseyin qapısını. Gedək Həzrəti İmam Hüseyin qapısına. Qoy bir kəlmələ bir söz deyim sizə. Bir nəfər adı Mismə'dir. İraqdan idi. Gəldi, görüşdü imamla, İmam Sadiqlə.
İmam buyurdu ki, ya mismə, əntə min əhlil İraq. İraqdan gəlmirsən? Dedi, bəli. Dedi, Cəddi Hüseynin qəbrini ziyarət eləmirsən? Dedi, yox. Niyə? Dedi, ənə rəculun məşhur. Mən çox məşhur adamam, tanınmış adamam. Mən gedə bilmirəm Kərbəlaya. Mən çox tanınmış adamam, gedə bilmirəm Kərbəlaya. Getsəm müşkül olar. Ənə rəculun məşhur. İndə əhlil Bəsrə. Oradakılar da İmam Hüseynə nifrət edir. Mən durub getsəm, aləm deyər bir-birinə. Dedi, yaxşı. Dedi ki, yaxşı, bunu bildim gedə bilmirsən. Heç olmasa fəma təskuru ma suniyə bih. Heç olmasa Hüseyni hərdən xatırlayırsan evində. Yol dedi ya, İmam Sadiq ağa. İndi adam var, gedə bilmir. Dedi, heç olmasa Hüseyni hərdən xatırlayırsan. Bu da elə bir ürəyi dolmuşdu. Qayıtdı ki, nəm, bəli, bəli. Xatırlayırsan nədir? Nalə çəkirəm, ağlayıram. Qultu, ey vəllah, and olsun Allaha. O qədər ağlayıram ki, hətta yəra əhli, balalarım da görür, ailəm də görür, yaxınlaşır mənə. O üzümdəki göz yaşlarımı görür, halətimi görür. O hala düşürəm hərdən ki, heç yemək yeyə bilmirəm. Hüseyn yadıma düşür, hərdən heç yemək yeyə bilmirəm. Hərdən olub da həyatda, adam bir su içmək istəyəndə, bir sərin su içmək istəyəndə adam yanına birdən. İmam Hüseyn düşəndə canın istəyir o su içəsən, elə bir o su da sənə olur. Ləzzəti gedir sanki, dadı gedir suyun. Adam yadına düşür ki, o Hüseynin dodaqları quru, dünyasını dəyişir. Deyir, ağacan, Əba Əbdillah, hərdən o hala düşürəm ki, heç yemək yeyə bilmirəm. Dedi, bəli, ağlayıram. Gözümdən yaş dökülür. İmam nə dedi bir söz? Qal rəhimallah dəməətəkə. Allah o göz yaşlarına görə sənə rəhm eləsin. O göz yaşları bərəkətli yaşlardır. Ondan sonra dedi, biz sizə borclu qalmarıq ha. İnşallah əmma innək sətəra ində mu'tik huzuru abaillək. Bütün atalarım sən can üstündə düşəndə başına gələrlər, sənə ziyarət edərlər. Gəlb səni mütləq ziyarət edəcəklər, arxain ola bilərsən. Və səni tapşırarlar ölüm mələyinə. Arxain ol buna. İnşallah o günlər bizi də gözləyir. O günlər çətin günlər. Mən döyürəm Həzrəti İmam Həsənin balalarının qapısını bu gecə. Deyirlər, İmam elə ki, Mədinədən çıxdı. İmam Həsənin yoldaşı gəldi, yaxınlaşdı. Dedi ki, mən də gəlmək istəyirəm, qoşulmaq istəyirəm karvana. Dedi, xanım, sən istəsən qal. Dedi, yox. Dedi, niyə? Dedi, İmam Həsən özü əvvəl gündən tapşırmışdı ki, qardaşım Hüseyni tənha qoymaz. Elə mənə də deyib. İmam Həsən dünyasını deyişəndə Abdullah Qasimin 3 yaşı var idi. Qasimin 3 yaşı var idi. Abdullah hələ dünyaya gəlməmişdi. Abdullah da İmam Həsən başqa balasıdır. Abdullah hələ dünyaya gəlməmişdi. Yaxşı. Deyirlər ki, İmam Həsən can üstündə olanda üzün tutdu İmam Hüseynə, dedi, kunli əvladi xələfən və validən. Ay, mənim qardaşım Hüseyn, dedi, bəli, dedi, mənim balalarımı atalıq sən eləyərsən. Dedi, baş üstə, Həsən can, balalarım, zaten də eləyəcəkdim. Və hətta deyirlər, Abdullah elə əvvəl gündən elə İmam Hüseyni ata deyirmiş. Bir məktəldə belə yazılıb, əvvəl gündən elə ata deyərmiş. İmam Həsən heç görmədi ki. Yaxşı. Deyirlər, birinci Abdullahdan danışıram. Deyirlər, gəldilər, çatdılar elə ki, Kərbəlaya. Həzrət İmam Hüseyn əleyhissalam tək qalmışdı artıq meydanda. O qədər tək ki, hətta Ələsxər də şəhid olmuşdu. Ələsxərdən 7-ci gecə,
bir-iki günə danışaram. Ələsqər də şəhid olmuşdu. Daha tək idi. Onunla gedəndə meydana gördü ki, Həzrət Zeynəb Abdullahın əlini tutub, təxminən 10 yaşı var idi, əllərini tutub, dedi ki, qız, bacı dedi, hə dedi, bu uşağın əlindən möhkəm tutuqla. Gəldi meydana. Gəldi, çatdı meydana. Düşmənlə mübarizə aparıb, mən Aşuradan bir-iki kəlmə deyim sizə. Tamını Aşurada danışaram sizə. O ki, İmam Hüseyin əleyhissalam düşmənlə mübarizə apardı, şücaət çox göstərdi. Da yorulmuş da deyirlər. Şeyx Müfid yazır ki, bəziləri deyirlər, bir daş atdılar İmam Hüseynin başına deyildi. Hə? Məktəldən deyirəm. Şeyx Müfid yazır ki, daş deyildi. Bəlkə də daş atıblar öz yerində. Deyir, ox atdılar. Alnına gəldi, batdı, deyir İmam Hüseynin. Deyir, qan, deyir, fışqırırdı. Tökülürdü bütün simasına, saqqalına. Oradaydı ki, deyir, İmam Hüseyin əleyhissalam köynəyini qaldırdı ki, o qanın saxlasın. Orada deyirlər, hərmələ oxu çəkdi. Oxu çəkdi, oxu atanda bura qədər deyir, amma məktəldən, mən çox danışmaq istəmirəm Aşuradan. O 3 şöbəli ox gəldi, batdı İmam Hüseynin ürəyinə. Yox, bunu deyim, öndən çıxarda bilmədi. Arxadan çəkdi, oxu çıxartdı. Oradaydı ki, deyirlər, düşdü dizləri yerə. Dizləri düşəndə Abdullah xanım Zeynəbdən əlin çəkdi, qaçdı, deyir. Qaçdı, gəldi, çatdırdı özünü məktələ. Baxdı, deyir İmam Hüseynə, az yaşlı uşaq nə deyər? Dedi, əmikə gedək xeymələrə, bibim Zeynəb sənin yaralarını bağlasın. Amma İmam Hüseyin çox çətin anlarda baxır Abdullaha, nə ağır anlar, imtihanlar verib Hüseyin, sənə qurban olaq. Deyirlər, düşmən o andakı qılıncı qaldırdı, vursun bir də İmam Hüseyni, bu uşaq əlini verdi qabağa. Əlini verəndə deyirlər, qolunu elə vurdular, qolu üzüldü. Deyirlər, dedi, əmik, bax gör, neynədilər mənə. İmam deyir, güclən əllərini açdı, balanı qucaqladı. Bu bir tarixdir, buna deyirəm sizə. Məkdə, o tərəfdə deyir, hərmələ bir dənə də oxu çəkdi, uşağa deyir, sancıldı. Ox, uşaq elə İmam Hüseynin qucağında dünyasını dəyişdi. Bu, Abdullah. Yaxşı. Gəldim, çatdım mən Qasimə. Qasim, necə Qasim? Elə ki, tasuvadır, axşamdır, İmam Hüseyin yığıb aşiqləri, şəhidləri. Deyir ki, gedmək istəyən getsin. Kim gedir, getsin. Bax, qapı açıqdır. Vallahi, hərəsi bir söz deyib gəlib baxarsınız. Dedi, Hüseyin, sənsiz hara yeyirik ki? Sənsiz dünyanı neynirik? Hamı dedi, qalırıq. Onda dedi, bax, bir dənə söz deyirəm sizə. Hamımız sabah şəhid olacaqsınız ha. Bu bilirsiniz. Deyirlər, həm biz razıyıq. Amma deyirlər, Qasim biraz küncdə, qıraqda oturmuşdu. Qasim gördü ki, əmisi daha söhbəti bitirdi, gəldi, yaxınlaşdı. Dedi, əmican, dedi, bəli. Dedi, əmi, bir söz deyə bilərəm, dedi, buyur. Dedi, bir az şəhadətdən danışdın, ölümdən danışdın. Ənə fîmən yuqtəl, əmi, sənə qurban olum, mən də o şəhidlərin sırasındayam, o siyahidə varam. Deyir, qayıtdı ki, valla, hələ bir de görüm ölümə baxışın nədir? Dedi, əmi, sənə qurban olum, əhla minəl əsəl, baldan şirindir sənin yalında ölmək. Dedi, bala, sən sətubtəla bi bəlain əzim. Sən şəhid olacaqsan öz yerində, gəl sənə qabaqdan bir söz deyim. Səni öndə böyük bir dənə bəla gözləyir ha, Qasim, hazırlaş. Nədir onu deyəcəm, o böyük bəla? Bunu yadda saxla. Aşuradır. Şəhidlər bir-bir şəhid oldu. Qasim gəldi, yaxınlaşdı İmam Hüseynə. Əmi can, dedi, bəli. Əmi, izin verirsən, deyir, qoymadı. Əllərindən öpdü İmam Hüseynin, düşdü ayaqlarından öpdü. İmam Hüseyin əli də buraxmadı onu. Hələ dedi, qoy biraz qalsın. Bu deyir, getdi o tərəfi öz xeyməsinə, bir dənəsə kağızı gətirdi. Dedi, əmi, buyur. Dedi, bu nədir? Dedi, bunu mənim atam mənə yazıb qoymuşdu. İmam Hüseyin açdı, gördü ki, yazılıb Qasim, elə ki, o əmüvün çətin günləri olacaq, nəbada əmüvü tənha qoyasan. Nəbada çətin anları tənha qoyasan. Bunu görəndən sonra dedi, bala, gedə bilərsən artıq. Dedi, amma gəl bir səni qucaqlayayım. Məktəl belə yazır. O qədər qucaqlaşdılar, hətta qoşiyə aleyhima. İkisi də yıxıldı yerə. İkisi də yıxıldı yerə, ondan sonra qalxdılar. Qasim getdi. Qasim gəldi, çatdı meydana. Bir şücaət ki, göstərdi. Şücaəti göstərəndə namərd bir nəfər vurdu onu. Vuranda, yıxılanda
Hamı qışqırardı, ədrikni ya Əba Əbdillah deyib bu qışqırdı, ədrikni ya əmma, əmican özümü çatdır. Deyirlər, İmam Hüseyin deyir, o cürünə sürətlə gəldi. Onu ki vurmaq istəyirdi bir daha Qasimi, vurdu onu. O qışqırdı ki, kömək eləyin mənə. Deyir, atlarla hücum elədilər, bir toz torpaq qalxdı. Toz torpaq qalxanda, toz torpaq ki yatdı, bir üzünə baş vermişdi. Qasim atların ayağının altında qalmışdı. O ki İmam Hüseyin demişdi, sənə böyük bir dənə bəla gözləyir ha qabaqda ya. Bax, həmən o diri-diri Qasimin üstündən o yana keçdi atlar, bu yana keçdi atlar. 2 nəfərə belə olub ha. 2 nəfəri diri-diri atlar keçib. İkinci birisi kimdir? Ay Hüseyin aşiqləri. İkinci də İmam Hüseyin özüdür. Özü də belə yazırlar məqtəldə. Deyir, gəldi 10 nəfər dayandı İbn Ziyadın qabağında. Deyir, bilsən biz kimlərik? Dedi, siz kimsiniz? Deyir, biz Hüseynin üstündən atlarla keçmişik. Dedi, bir dənə də söz deyək sənə. Sonra belini çevirdi, belinin üstündən keçdik. Həm sinəsini əzmişik, həm belini əzmişik. Deyirlər, bu səhnə çox çətin oldu. Toz torpaq yatanda deyirlər, o gördülər İmam Hüseyin elə qucaqlayıb Qasimi. Qasim ayaqları ilə yeri vurur, bax belə tərpənir, çapalayır uşaq. Orada bir söz dedi, bala deyir, o qədər çətindir əmivə. Əmivə çağırasan cavab verə bilməsin, ya cavab versin, kömək eləyə bilməsin sənə Qasim. Əla lənətullah, ələl qavmiz zalimin. Ağlamaqdan gözlərim qan oldu, Qasim gəlmədi. Qüssədən qəlbim pərişan oldu, Qasim gəlmədi. Zeynəb, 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 sən bilirsən ey bacı, könlümdəki əfqanımı soldurublar müctəba ətrim verən reyhanımı.